Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün saxta xəbərlə necə mübarizə aparaq mövzusunda debat aparırıq. Vətəndaş maarifləndirilməsi İctimai Birliyi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə saxta xəbər torundan necə qorunaq mediada və sosial şəbəkələrdə böyük təbliğat kampaniyası adlı layihə təşkil olunub və mövzumuzun qonaqları sözü gedən layihənin rəhbəri, GT-nin icraçı direktoru Elşad Məmmədli və tanınmış jurnalist, jurnalist ekspert mərkəzinin rəhbəri Ceyhun Musaoğludur. Xoş gördük dəyərli qonaqlarımız. İlk sualımız Elşad bəyədir. Saxta xəbər nədir və onları kimlər yayır? Təşəkkür edirəm. Saxta xəbər ümumiyyətlə insan cəmiyyəti formalaşandan, insan belə deyək, özünə bir baxışlar müəyyən etdiyi dövrdən bir yalan, küçülük, ibtidai formasında rast gəlinib. Yəni, ümumiyyətlə, bütün dövrlərdə, tarix boyunca biz yalan, saxta xəbərlərin hansısa bir problemlər yaratdığını görmüşük. Lokal səviyyədə, toplum səviyyəsində və cəmiyyətlər inkişaf etdikcə, dövlətlər qurulduqca və qlobal bir proseslər yaşandıqca, saxta xəbər artıq bir növ silah kimi istifadə edilməyə başlayıb. Çünki insanların ümumiyyətlə xarakterində, genetikasında biz bunu gündəlik həyatımızda da görürük, yaşamımızda da görürük ki, sanki bir yalana daha çox meyillik var. İnsanlar doğru xəbərin yox, yalanın belə deyə, izinə, yalanın təsirinə daha tez düşürlər və bunu da psixoloji olaraq belə deyək, cəmiyyətləri idarə edənlər və yaxud cəmiyyətlərdən istifadə etmək istəyən mərkəzlər bunu bildikləri üçün artıq saxta xəbəri bir növ silaha çeviriblər və bununla siyasi, hərbi, sosial silah olaraq belə deyək, daha çox qara məqsədlər üçün istifadə edirlər. Bunu əsasən iki qrup bölmək olar ki, ən çox istifadə edir bu silahdan. Bir, qeyd etdiyim kimi, siyasi və hərbi təxribatlar törətmək istəyən dairələr. İki, müasir dövrümüzün bir trendi var. Özlərinə hansısa IP toplamaq, yalan xəbərlərlə, saxta xəbərlərlə özlərinə diqqət çəkmək istəyən qruplar var. Əsasən bunlardır və təbii ki, bunların hər ikisi müəyyən təhlükələr törədir. Çox sağ olun. Çox maraqlı layihədir. Əslində bu tip layihələr davamlı olmalıdır. Çünki nə qədər ki cəmiyyət var, nə qədər ki dövlət var və müstəqil müasir media var və biz baxırıq ki, media strukturları da gün-gündən şaxələnir və təsdifatlandırılır. Mütləq belə layihələr davamlı olmalıdır. Amma ortada bir nüans da var ki, sualın cavabı olaraq çirklilik, informasiya çirkliliyi demək olar mı? Əslində, saxta xəbər, fake xəbər, informasiya çirkliliyi, bunlar bir-birindən yaranan nüanslardır, bir-birindən yaranan məqsədlərdir, çirkli məqsədlərdir. Amma bir-birinin arasında da sərhəd var. Doğrusu, saxta xəbərlə dezinformasiya arasında ciddi sərhəd var. O cümlədən informasiya çirkliliyi ilə saxta xəbər arasında ciddi fərq var. Amma kökü eynidir. Yəni, eyni rüşeyimdən qidalanırlar bunlar. Söhbət cəmiyyəti allatmaq, məqsədli və qeyri-məqsədli, Elşad Məmmədli orada qeyd elədi, çox yaxşı qeyd elədi ki, biri var ki, bilərəkdən dezinformasiya yayırsan, düşmən bunu eləyir, ölkənin əleyhinə çıxır və ölkənin cəmiyyətini dağıtmaq istəyir. Çünki biz bilirik ki, cəmiyyətlər dövlət cəmiyyətlərdən daha tez və daha asan yaranır. Cəmiyyətlərin qurulması və yaranması çox ağır və çox mürəkkəb, o cümlədən də əbədi prosesdir. İndi təsəvvür edin, bu qədər əziyyət çək cəmiyyət qur və birdən-birə dezinformasiyalarla bu cəmiyyəti dağıtsınlar. Bir də var, bilməyərəkdən eləyir. Məqsədi sadəcə olaraq müasir trendlərə uyğunlaşmaq üçün IP yığmaqdır. Görürsünüzmü, məni dinləyirlər. Görürsünüzmü, mənə çox adam baxdı. Nəticə itibarilə mən bu adamların əksəriyyətinə söhbət eləmişəm. Və məlum olur ki, onların IP-sinin çox olması heç onları heç nə gətirmir. Nə maddiyyat gətirir, nə mənəviyyatları rahat olur, nə həyatları rövnəqlənir, belə deyək, işıqlı bir həyat yaşamış olurlar. Nə deməkdir ki, ümumiyyətlə, mənə çox baxırlar. Gəlin bu verilişimizdə, siz də istəyərdim ki, gələcəkdə Misiya TV olaraq, təbii bu məsələlərə həmişə diqqət yönəldirsiniz, bir məsələni diqqətdən heç vaxt qaçırtmayın. IP qazanmaq,
yalnız və yalnız əsasən YouTube üçün lazım olur. Yəni YouTube'da daha çox baxış sayı gəlirsə, o sənə hansısa bir formada iqtisadi cəhətdən dəstək olur, pul gətirə bilir, belə deyək. O da YouTube'un da tələbləri o qədər ağırdı ki, hər adam YouTube'da nə gəldiyini yaya bilməz. Görürsünüz mü, indi YouTube'u idarə eləyə bilməyənlər qaçdılar TikTok'a. Əvvəl Facebook'daydılar. Gördülər ki, Facebook'da artıq ciddiləşdi məsələlər. Facebook'da artıq süzgəzlər formalaşdı, Facebook'un idarə eləyənləri ki, orada hər xəbər düzgün xəbər kimi yayılmasın. Tutaq ki, kiminsə mahnısını YouTube'da sən artıq oxuya bilmərsən. Öz YouTube, tutaq ki, video kontentinə sən hansısa bir mahnını qoya bilmərsən. Bu artıq plagiat sayılır. Deməli, yalanı yaymaq, fake xəbərləri yaymaq, saxta xəbərləri yayım, daha çox IP topluyum, bu insanlar başa düşsünlər ki, digər sosial şəbəkələrdə o sənə heç nə vermir, heç bir dividend əldə eləmirsən. Uzağa hansısa bir reklam şirkəti, sənə çağırır hansısa bir restorana reklam elətdirər ki, sənə baxış sayın çoxdur, amma bir müddətdən sonra baxar ki, sənə hamı təqqir eləyir, hətta nəinki tənqid, fake xəbərlərə görə, saxta məlumatlara görə, cəmiyyəti allatdığına görə və həmin reklam şirkətdə səndən əl çəkər. Sənə də reklam verməz. Çünki adətən maliyyəyə görə. Adətən maliyyəyə görə eləyir. Amma mən, bax, özünüz bir sorğu keçirin. Bu IP-si çox olan TikTok sosial şəbəkəsi üzərindən xüsusən. Deyin, görün, nə qazanırsın. Görəcəksən, heç nə qazanmır. Sadəcə olaraq, artıq təfəkkür xəstələnir. Sən saxta xəbər yaydıqca, sənin baxış sayın çoxaldıqca, səndə təfəkkürdə maniyyə yaranır. Maniyyə ondan ibarət olur ki, sən deyirsən ki, görsünüz, mənə hamı dinləyir, mənə hamı baxır. Amma bir müqayisə eləsə ki, məsəl üçün, çıxsın bir yaxşı şair, bir şeir desin və yaxud da çıxsın, belə deyək ki, ağzına nə gəldi danışan bir adam danışsın. Hansına çox baxacaqlar? Əlbəttə, ikinciyə çox baxacaqlar. Niyə? Çünki insan beyninin quruluşu bundan ibarətdir. Akademik səviyyəli fikirlər az dinlənilir. Elmi populyar kitablar az oxunur. Kütlə bunu tələb eləyir deyə tələbatda IP-yə. Kütlə, heç də pis söz deyil. Kütlə həmin cəmiyyətin halıdır, ruh halıdır. Yəni, istənilən vəziyyətdə kütlə var. Fransada da kütlə var, Almaniyada da var, Amerikada da var, Azərbaycanda da var, dünyanın hər yerində kütlə var. Biz çalışmalıyıq ki, jurnalist olaraq, ziyalı olaraq, bax, bu cür layihələrlə xalqın kütləyə çevrilməsinin qarşısında dayanaq. Onsuz da çevrilir. Amma baxır hansı situasiyalarda. Məsələn, müharibə elədik. Müharibədə informasiyanın idarə olunmasını birbaşa cənab prezident öz üzərinə götürdü. Prezident, onu xarici məsələlər üzrə köməkçi hörmətli hikmət müəllim və Müdafiə Nazirliyi. Təsəvvür edin. Üçü birləşdi, öz üzərinə götürdü. Xalqın fake informasiyalarla kütləyə çevrilməsinin qarşısını aldı. Özü bir kütlə yaratdı. Hansı kütlə? O kütlə artıq sözə baxan kütlə oldu. Artıq o kütlə həmin informasiyanı eşidən kütlə oldu. Həm də müharibəsini aparan. Həm də müharibəsini apardı o. Gördünüz? Bəli. Görün, nəyin ətrafında birləşdi xalq? Bir müqəddəs dəyər ətrafında birləşdi. Artıq burada kütlə yaxşı mənada işləndi. Nə yaxşı ki, belə oldu. Nə yaxşı ki, cənab prezident götürdü üzərinə bir informasiyanı. Bugünə qədər amma, 17 il ərzində, 30 il ərzində, 17 il mən deyirəm, yəni cənab prezident İlham Əliyevin hakimiyyətə gəldiyi illəri deyirəm. Çünki bu əsasən 17 il ərzində daha sürətlə onlar bizə dezinformasiya hücumları elədilər. Həm də sosial şəbəkələr inkişaf elədi. Hərə nə gəldi yazdı, kim nə gəldi danışdı. İnformasiyanı idarə edə bilmədik. Ona görə də ermənilər bizə qalib gəldilər. Ermənilər getdilər Avropada söz sahibinə çevrilirlər. Ermənilər BMT 4 qətnamə qəbul elədi, amma keçirdə bilmədi. Çünki ermənilərin yalanlarını anlandırar. Niyə yalanlarını anlandırar? Ermənilərin yalanlarının yalan olduğunu ifşa eləyən bir kontent olmadı ölkədə. Yəni onu idarə eləyən, xəbəri idarə eləyən bir struktur formalaşmadı. Amma Böyük Vətən müharibəsində bu oldu. Bir də 19-20 sentyabr hadisələrində. Yəqin ki, siz fikir verdiniz. 19-20 sentyabr antiterror tədbirləri çərçivəsində keçirilən yəni görülən işlərdə gördünüz informasiya yenə də dövlət tərəfindən idarə olunmağa başladı. Amma dezinformasiya yayanlar da oldu. Ceyhun müəllimin fikirlərində bəzi əlavələrim var. Çünki biz daha çox belə deyək, saxta xəbərlərin belə IP toplamaq və reklam əldə etmək məqsədi ilə yayıldığının üzərində dayansaq bir qədər də daha belə deyək, məsələni bəsləşdirmir. Amma məsələ əslində kifayət qədər daha alt qatlarda böyük
qara məqsədlər var. Bilirsiniz, ən çox saxta xəbərləri cəmiyyətləri təşviş içərisində saxlamaq, cəmiyyətdə xof yaratmaq, aparılan hansısa uğurlu siyasətə kölgə salmaq məqsədi ilə daha çox xarici, belə deyək ki, bədxah misioner dairələr bundan daha çox istifadə etmək istəyir Azərbaycan cəmiyyətində. Biz bunu daha çox 2020 vətən müharibəsində gördük ki, hansı şəkildə saxta informasiyalar, saxta səhifələr ortaya çıxdı. Məsələn, baxmayaraq hərbi vəziyyət elan olunmuşdu, sosial şəbəkələrdə bir məhdudiyyət vardı, təbii olaraq internet məhdudiyyəti vardı, amma elə bir o saxta informasiyalar yaymaq istəyən, yayılmasına maraqlı olan dairələr, elə bir proqramlar da dərhal təklif elədilər ki, VPN və digərləri insanlar onlardan istifadə etdikdə və yenə də bir gördük ki, nə qədər saxta səhifələr çıxdı ortaya. Saxta xəbərləri yayan, dezinformasiyaları yayan, hərbi təxribatlar törədən, siyasi təxribatlar törədən səhifələr çıxdı və onların da çoxsunu araşdırırdıq. Məlum olurdu ki, xarici xüsusi xidmət orqanları. Xarici deyirkən, yəni Ermənistanın xüsusi xidmət orqanlarının nəzarətində idi və yaxud Azərbaycanı sevməyən digər bədxah ölkələrin səhifələri idi və nəticə itibarilə biz 2020 müharibəsində çox böyük bir təcrübə topladıq. Cəmiyyət olaraq, yəni insanlar artıq həmin vaxtı xeyli maarifləndirlər ki, saxta xəbərli ünvanı har ola bilər. Amma təbii ki, bu heç də yetərli deyil və biz 19-20 sentyabr antiterror əməliyyatları zamanı insanların davranışlarında gördük ki, kifayət qədər irəliləyişlər var. Yəni, amma, mən deyim, dəyişiklik var müsbətə doğru bu sahədə? Dəyişikliklər olduqca saxta xəbərləri yayanlar da öz metodikalarını dəyişir. Necə ki, məsələn, tutaq ki, bir virus yayılır, ona qarşı peyvəndlər aparılır, o zəifləyir və o virus özü də avtomatik modifikasiyasını, genetikasını və formasını dəyişir. Eyni ilə də onlar immunitet qazanmağa çalışıb digər metodlarla cəmiyyətləri çaşdırmağa, cəmiyyətlərdə təşviş yaratmağa. Təsadüfi deyir ki, bu belə deyək, fake news-a həm də bir terror kimi yanaşırıq. Çünki məhz cəmiyyətlərdə bu saxta xəbərlərdən bir növ hansısa siyasi terror kimi istifadə edirlər və insanların təxribata cəlb edirlər, çaşqınlıq yaradırlar və problemləri belə deyək, bu şəkildə insanların üzərindən dövlətlərə, cəmiyyətlərə mənfi olaraq köhlüyür. Çünki informasiya yayılır dediniz, həm də bu saxta informasiya olanda virus kimi yayılır da, təbii ki, mənfi təsir göstərir. Bilirsiniz, burada ən böyük problem nədir? Burada ən böyük problem saxta informasiyanın toruna düşməkdir. Məsələn, saxta informasiyanı bir mənbə yayır və insanlar araşdırmadan onun avtomatik toruna düşüb özü onun yayıcısına sevilir. Tutaq ki, bir səhifə, bir saxta xəbəri böyük bir səhifədə yaydı, o bir nəfərdir. Orada 1000 nəfər izləyici var. O 1000 nəfərin hər biri onu bir dəfə paylaşdısa, artıq o tora düşmüş kütlədir. O saxta xəbərin toruna düşüb və onun yaycısıdır. Bir nəfərin yaydığını 1000 nəfər yaydısa, həmin o 1000 nəfərin yaydığını artıq 10.000, 20.000, 30.000 görür və onların da təxminən yarısı yenidən onu yayır və qısa bir müddətdə biz görürük ki, həmin o yayılan bir adamın yaydığı informasiyanın toruna düşmüş kütlə onu 1 milyona çatdırır yayımını. Və sonra ortada problem nədir? Biz doğrunu insanlara çatdırana qədər artıq qatar getmiş olur. Necə? Ümumiyyətlə, araşdırmalar göstərir ki, fake xəbəri yayılanda, fake xəbərə inanan 10 nəfərdirsə, sonra onun doğru olub olmadığını araşdıran cəmi 20%-dir. Bax, problem... Əslində orada fake xəbərlərin dezinformasiya olduğunu, doğru olmadığını, ümumiyyətlə, bir yayılan bir məlumatın doğru olmadığını sübut eləmək çox asandır. Sadəcə olaraq, bu açarları biz cəmiyyətə, oxuculara hər an diqqətinə çatdırmalıyıq ki, bu qıfıla düşən açarlar var. Məsələn, xəbər yayıldı ki, İsrail-Fələstin müharibəsi indi gedir, isti münasibətlər gərginləşib. Bu xəbər yayıldı ki, güya Azərbaycan İsraili dəstəkləyir.
Ve bu haberin üzerinden dezinformasiya daha doğrusu. Bu dezinformasiyanın üzerinden Türkiye'de sosyal şebeke istifadəçiləri başladılar. Bəziləri Azərbaycanı tənqid eləməyə ki, gözləməzdi. Çünkü Türkiye açıq şəkildə İsrailin əleyhinə çıxışlar edir ve dövlət səviyyəsində. Ve bu dezinformasiya olduğunu biz anında başa düşürük, jurnalist olarak. İndi bunu necə eləyək ki, adi vətəndaş da başa düşsün. Bunu başa düşməyin çox sadə yolu var. Jurnalistikada nə suallarına cavab verməlidir xəbər. Bu nə sualları da W prinsipinə əsaslanıb. 5W prinsipinə, 1H prinsipinə əsaslanıb. Hətta H prinsipi son dövrlər yığışdırılır. Yəni xəbərdə necə olmamalıdır. Hadisə necə baş verib, o xəbər məsələsi deyil. Hadisə baş verib. Harada baş verib, kim tərəfindən baş verib, niyə baş verib, amma necə baş verib artıq sən deməyəcəksən. Necə baş verib jurnalistikanın başqa janrıdır. Yəni sual olunur ki, Azərbaycan İsraili dəstəkləyir. Yazdı kimsə. Altdan yazmaq lazımdır. Hanı mənbə? Nəyə istinad edirsən? Yəni bu rəsmi xəbər olmalıdır. Xarici İşlər Nazirliyi bəyanat yaymalıdır. Bəyanatında göstərməlidir ki, Azərbaycan bu qarşıdurmada kimin yanındadır. Xarici İşlər Nazirliyi belə bəyanat yaymır. Deməli, bu dezinformasiyanı yayanda birinci sual bu olmalıdır. Mənbə bir. İkinci, cümlələrə baxmalısan. Görək bu əsaslandıra bilibmi? Haradan götürüb? Üçüncü, media reyestrindən keçmiş saytlar var. Media reyestrindən keçmiş orqanlar var. Və keçməmiş orqanlar var. Yeri gəlmişkən biz o gün görüşdə media agentliyinin rəsmisi qeyd elədi ki, media reyestrindən keçməyən saytlar qeyri-qanuni biznes fəaliyyətinə məşğuldurlar. Qeyri-qanuni sahibkarlıq fəaliyyətinə məşğuldurlar. Baxın, qeyri-qanuni sahibkarlıq fəaliyyətinə məşğul olan dırnaq arası sahibkarın şirkəti anındaca bağlanır. Deməli, sən qeyri-qanuni sahibkarlıq fəaliyyətinə məşğul olan saytın yaydığı xəbəri möhtəbər mənbə kimi yaya bilmərsən. O qeyri-qanuni fəaliyyətinə məşğuldur. Qeyri-qanuni fəaliyyətinə məşğul olan bir qurumun yaydığı xəbər necə doğru ola bilər? Deməli, gəldik nəyə? İkinci açara. Birinci açar nə idi? Mənbəni göstər. İkinci açar nə idi? Mənbə etibarlıdır mı? Sən mənbə göstərəcəksən qeyri-qanuni fəaliyyətlə məşğul olan sahibkar subyektinə. Amma bunlar yəni sadə şəxslər, bunu hər kəs bilmir də hansı mənbə doğru olduğunu, reyestrdən keçib keçməyib. Məsələn biz bilə bilərik, amma hər kəs də onu baxır, məlumatı götürür. Bu çox sadə məsələdir. Birinci sual budur. Məlumatı hardan götürürsən? Bax siz daxil olursunuz evə, evə bir xəbər verirsiniz. Anında da sizin evin üzvləri, ailə üzvləri soruşur ki, hardan almısan xəbəri? Anında da sualdır. Jurnalist deyil ki. Amma bilməzdi ki, haradan almışlardır. Sən deyirsən qonşudan. Deyir, o qonşu o qədər yalan xəbərlər deyir ki, inanmır. Amma deyirsən ki, bizdə Ceyhun var, jurnalist onlar. Ha, diqqətli cəlb eləyir. Təzədən biri soruşur. Haran jurnalist idi? Göstərirsən ki, deyir, bu oğlandır. Baxır ki, bu nə gəldi danışır. Deyir, ay qızım, buna inanırsan sən, bu nə danışır. O qədər sadədir ki, bu açarlar. Sadəcə olaraq biz açarları tətbiq eləmək istəmirik. Birincisi ona görə ki, Yaşad müəllim qeyd elədi. Birincisi ona görə ki, bu bilərəkdən yayılan dezinformasiyadır. Bu düşmənin yaydığı dezinformasiyadır. Bu düşmənin yaydığı dezinformasiyanın qarşısında bütün xalq sipər olmalıdır. Bütün jurnalistika sipər olmalıdır. İkinci tərəfdən isə beyin yalan eşitməyə daha həvəslidir. Biz onu araşdırmaqdansa başlayırıq. Siz görmürsünüz ki, son vaxtlar çox uzun illərdir xəbərin bir başlığını oxuyurlar, içini oxumurlar. Siz görmürsünüz ki, xəbərin içini oxumadıqlarına görə də biz xəbərin içini heç yazmırıq. Boş, elə belə nə gəldi edirik. Yəni, hərdən saxta xəbər olmur, amma başlıq elə qoyulur ki. Başlıq elə qoyulur ki. Baxırsan ki, əlaqəsi yoxdur. Baxırsan ki, əlaqəsi yoxdur. Yəni, mən sənə deyim, əslində, sizə deyim, əslində, peşə davranış, jurnalistlərin peşə davranış qaydalarında başlıqla mətnin uyğunsuzluğu var. Əgər başlıqla mətn uyğun gəlmirsə, bu əslində fake xəbər sayılır. Bu pozuntudur. Peşə etik davranış qaydalarının pozuntusudur. İndi biz sosial şəbəkələrdə bir tanınmış jurnalistin, bir baş redaktorun yazdığına inanaq, yoxsa heç tanımadığımız bir adamın yazdığına inanaq. Əlbəttə bir baş redaktorun yazdığına inanmalıyıq da biz. Bizim özümüzdə də problem var. Buyurun. Məlum, məsələ mahiyyəti nədir? Əsasən, saxta xəbər fake news son dönəmlərdə artıq media, ənənəvi media, saytlar üzərindən deyil, problem ondadır ki, sosial şəbəkələr üzərindən həyata keçirilir. Biz də olan saytlara baxdığımız kimi baxmalıyıq da. Yəni, saytların xəbərlərindən necə münasibət bildirilir? Amma bir məsələ var. Nə suallarına cavab verilmir? Biz deyirik, amma bir məsələ var. İnsanları biz, belə deyək, statistika aparmışıq bu layihə çərçivəsində. İnsanların neçə faizi xəbəri haradan alır? Cəmi maksimum 7-8-10%
belə deyək, insanlar saytlardan, rəsmi mənbələrdən, televiziyalardan məlumatları almağa meyillidir. Onlar da yəni daha belə deyək, savadlı, amma cəmiyyətin hamısı o deyil axı. Cəmiyyətin ümumiyyətlə 90% üzərində insanlar sosial şəbəkələrdən və qeyri-rəsmi mənbələrdən alırlar. Bax problem o dezinformasiyalar da orada yayılır və mənim üçün ən maraqlı olan nədir? Orada dezinformasiyaları, saxta xəbəri, fake yayanlarla mübarizənin metodları necə olmalıdır? Bax bugün üçün aktual odur. Bu metodlar məlum metodlar deyil. Bu belə üsul yoxdur. Biz özümüz mübarizə aparacağıq. Mübarizə nədən ibarətdir? Qardaşım, cəmiyyət nədir? Cəmiyyət bir canlı orqanizmdir. Cəmiyyətin qoruyucusu var, cəmiyyətin idarə edicisi var, cəmiyyətin əyləci var, cəmiyyətin dincəlmə saatı var, vaxtı var. Cəmiyyət o qədər ciddi mexanizmdir ki, robotdan da ciddidir. Deməli, bu cəmiyyətin qoruyucuları kimlərdir? Ziyalılar, jurnalistlər. Yəni, ziyalı deyəndə biz tre qoyuruq, hamısını oraya yazsılar, şairlər, ağıllı adamlar, elm adamları, fikir adamları. Deməli, biz nəyə deyəcəyik? Azərbaycan İsraili dəstəkləyir. Başlığında bir informasiya görəcəksə, biz ağıllıyıq axı. Biz biləcəyik o dezinformasiyadır. Biz o saat o rəy yerini yazacaq ki, qardaşım, dezinformasiya yayma, yaydığın ona görə dezinformasiyadır ki, bir bu nə sualına cavab vermir, iki bu nə sualına cavab vermir, üç bu nə sualına cavab vermir. Bir birim ben yazacağım, birin sen yazacaksan, birin o yazacak, birin bir yazacak. Bizim işimiz budur, bizim yaradılış misiyamız budur. Ziyalının yaradılış misiyası cəmiyyəti qorumaqdır. Necə olur ki, əskərin misiyası canını qurban verib vətənini bütövləşdirməkdir? Mənim də misiyam canımı qurban verib, gecəmi gündüzümü qurban verib cəmiyyəti qorumaqdır, qorumalıyam. Başqa üsullar tapmağa əgər biz meyillənəcəksə, biz iflasa vuracaq. Siz bəs çıxış olun, nə görürsünüz? Yalnız bunu, belə deyək, bu məsələdə ancaq eyni bəlli bir metodla tətbiq edirik. Bu il tətbiq etdiyimiz metodlar gələn il üçün... Təbii də işlətməlidir. Amma bunun üçün ən sadə, məsələn, biz həm dünya təcrübəsini, həm müasir trendləri və psixoloji momentləri, həm uzun bir ay yarımdan çox müddətdə araşdırıb gəldiyim özümün bu layihə çərçivəsində bir qənaət var, bir formul var. Biz yalnız işimiz ondan ibarət olmalıdır ki, insanların özünə bir dəfəlik izah edək ki, sən xəbərin saxta olub-olmadığına dair qərar anında özün verməyə bacarasan. Yəni, gözləməyəsən ki, sənə kimsə izah etsin. Onu əvvəldən deyirik də, bütün nəsə olmalıdır. Fikrimi izah edeyim tam. İnsan beyinlərinə biz hakim etməliyik. Çıxışlarımızla, layihələr çərçivəsində, TV efirlərini deməliyik. Mən fikrimi çatdırım. İnsanın beynində xəbər oxuyan kimi artıq bu sualı birinci özünə verməlidir. Dövrümüz bunu tələb edir. Doğrudur, yoxsa yalandır. Doğrudur olduğunu təsdiq etməyənə qədər rəsmi mənbələrdə o xəbəri özü yaymasın. Yəni, torun iştirakçısı olmasın. Bu, ən böyük köhlü həll olacaq. İnsan anında özü beyinlərdə artıq bir fikir daim formalaşmalıdır. İstər sosial şəbəkədən aldığı məlumat, istər saytlardan, haradan aldığı məlumat. Xəbəri oxuyan kimi birinci bu sualı beynində formalaşdırmalıdır insan. Doğrudur, yoxsa yalandır? Doğru olduğunu əmin olmayana qədər, rəsmi təsdiqləməyənə qədər o özü xəbəri tirajlamasın, yaymasın. Bu, artıq torun dağılması olacaq. Yəni, tora düşməyəcək insanlar. İnsan özü qərar verməyə, biz o cəmiyyəti formalaşdırmalıyıq, o insanları, təfəkkürləri formalaşdırmalıyıq ki, insan artıq doğru və yalan olduğuna dair özü anında fikir yaratsın. Əlbəttə, biz ondan danışırıq. Yəni, biz onu formalaşdırmaqdan ötürə mütləq onun yazdığının altında rəy yazmalıyıq. Biz gəyib onun qulağına deyə bilməyəcəyik ki, biz onun yazdığının altında rəy yazacaq ki, sən yazdığın standartlara uyğun deyil. İkinci tərəfdə, demokratik cəmiyyətlər, dövləti cəmiyyətə münasibətdə sərt olan cəmiyyətlərdir. Baxın, dünyanın ən inkişaf eləmiş ölkələrinə, orada dövlət cəmiyyətə münasibətdə sərtdir. Sərt qanunlarla idarə olunur, bəli. Sərtlik nədən ibarətdir? Mən jurnalistəm. Mənim yazdığım xəbər jurnalistikanın təməl prinsipləri ilə uyğunluq təşkil eləməlidir və bu mənim işimdir. Necə ki, mühəndis nəyisə düzəldəndə təməl prinsiplərə rəyət eləməlidir, mən də eləcəm. Deməli, mənim yazdığım
mənimlə mübarizə aparmaq lazım deyil. Dövlət orqanlarından söhbət gedir. Söhbət hüquq mühafizə orqanlarından gedir. Mənimlə mübarizə aparmağa ehtiyac yoxdur. Çünki mən jurnalistəm. Mən nəyisə pozuramsa, mən davranış qaydalarını pozuram. Mətbuat şurası buna görə var, media agentliyi var, buna görə qınaq obyektləri var, buna görə media haqqında qanun var. Amma adi bir vətəndaş əgər dezinformasiya yayırsa, o mütləq dəvət olunmalıdır hüquq mühafizə. Yox, biz onun şahidi oluruq axı. Son illərdə biz görürük ki, adi vətəndaş saxta xəbər yaydığına görə cəzalandırılır. Jurnalist saxta xəbər yaydığına görə onsuz da etik davranış qaydaları qarşısında, media haqqında qanun qarşısında, mətbuat şurasının ictimai qınağı qarşısında məsuliyyət daşıyır. Ona görə də bacardığı qədər bunu yaymır. Həm də baş redaktoru qarşısında, redaksiyası qarşısında bu günləri bir dənə fake xəbər gətirin, verin missiyaya. Missiyanın redaktoru Nicat müəllim bunu verərmi? Verməz. Çünki o jurnalistikanın təməl prinsiplərini bilir. Mən anlatmaq da istəsəm, o deyəcək qardaşım, bir dəqiqə gözlə də. Deməli, mənimlə mübarizə aparmaq yox, adi vətəndaşla mübarizə aparmaq lazımdır. Adi vətəndaş heç bir şeyin təməl prinsipini bilmir. O dərəcədə mübarizə aparmaq lazımdır. Mən mübarizə aparmaq deməzdim, onu marifləndirmək lazımdır. Marifləndirilməyənə qədər biz öncə marifləndirməsik, onunla mübarizə aparmağımızın heç bir effekti olmuyor. Hüquq mühafizə orqanlarına dəvət olunmalıdır həmin vətəndaş. Həmin vətəndaşa izah olunmalıdır ki, sən jurnalist deyilsən. Sən bu xəbəri yazmaqdansa, git sən özün... Vətəndaş da deyəcək ki, mən konstitusiyaya görə mənim informasiya almaq, yaymaq... Amma hüququm var. Onu izah etmək lazımdır ki, sən yaydığın yalandır, söhbət bundan gelir. Bəs deyirəm ki, onu çağırıb demək lazımdır ki, sənin doğru danışmaq hüququm var. Yalan danışmaq cinayət məcəlləsində belə maddə deyək. Bəli, məsələ odur. Yalan danışmaq özü cinayət hadisəsində gətirir. Bilməyərəkdən yalan danışmağın özü məsuliyyət yaradır. Bir mənalı məsuliyyət yaradır. Necə bilmirdin, gedib bilərdin. Bilməyərəkdən adam bilməmək məsuliyyətdən azad təbii belədir. Yox, bilməyərəkdən gedib kiməsə təcavüz eləmək, kiməsə vurmaq sənə məsuliyyətdən azad eləmir ki, necə bilməmişəm. Sən bilməzsən ki, bunu demək olmaz. Yəni bütövlükdə nədir? Bax biz artıq gör necə nə qədər təkliflər verdik. 1. Ziyalılar bu dezinformasiyaya qabağında dayanmalıdır. 2. Adam özü yalan danışdığının fərqinə varmalıdır. Rəşad müəllim dediyi kimi adam özü yalan danışdığının fərqinə varmalıdır. 3. Hüquq mühafizə orqanlar, 3, hətta hüquq mühafizə orqanlarından qabaq, 3, mətbuat şurası bu hallarla ciddi mübarizə aparmalıdır. Sosial şəbəkələrdə dünən bizim Rəşad müəllim də dedi, mətbuat şurasının sədri, hörmətli Rəşad Məcid də dedi ki, bəli, biz şahidlər komissiyasında təkcə jurnalistikanın pozuntularına yox, sosial şəbəkələrin pozuntularına da, davranış qaydalarını pozduqlarına da diqqət ayırmalıyıq. Biz bundan sonra mətbuat şurası olaraq, elə buna qədər də belə idi, indi daha genişləndirik. Sosial şəbəkədə hər hansı şəxsin, jurnalist olmayan şəxsin, yaydığı dezinformasiyanın, yaydığı hər hansı bir informasiyanın peşə davranış qaydaları pozuntusuna gətirib çıxaracağı təqdirdə biz həmin şəxsi də məzəmmət eləyən açıqlama yayacaq. Yəni, bunlar hamısı mübarizə üsullardır. Və nəhayət sonunda mən bir cümlə edəyim ki, yəni bütün bunların hamısı təkliflərdir, amma mənim ümumiyyətlə gəldiyim qənaət budur ki, mütləq ən birinci yol marifləndirmə və insanların beyninə oxuduğum doğrudurmu, doğru olmadığını təsdiqlənməyənə qədər yaymamaq. Ceyhun bəy, Eşad bəy, təşəkkür edirik iştirakınız üçün. Qeyd edək ki, bu veriliş vətəndaş marifləndirilməsi İctimai Birliyinin Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə gerçəkləşdirdiyi saxta xəbər torunda necə qorunaq mediada və sosial şəbəkələrdə böyük təbliğat kampaniyası adlı layihə çərçivəsində hazırlanıb. Belə, bugünlük bu qədər dəyərli izləyicilər. Sağ olun, salamat qalın.